Sürətli kimya kursumuza xoş gəldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu dəmirdir. Mövzu üzrə nəzərdən keçirməli olduğumuz altbaşlıqları ekranda görürsüz. Dəmir elementi ilə tanış olmadan öncə əlavə yarımqrup elementləri haqqında ümumi məlumat verməklə başlayaq. Qeyd eləmək lazımdır ki, dövr sistem cədvəlində D və F elementləri adlandırdığımız elementlər qrupuna əlavə yarımqrup elementləri deyilər və bu elementlərin Xarici energetik səviyyəsi D və F yarım səviyyələrlə tamamlanmış olur. Yəni xarici energetik səviyyələrə baxdığımız zaman biz orada D və F yarım səviyyələrini görmüş oluruq. Bu elementlərin hamısı metallardır. Qeyd eləyək ki, bunlar arasında qeyri-metal xassəli bir element yoxdur. Əksəriyyəti dəyişən variantlı olur. İonları və birləşmələri çox vaxt rəngli olur. Bu bu elementlər üçün xarakterik olan xüsusiyyətlərdir bizə qeyd etməli lazımdı ki, maqnitləşmə xüsusiyyətləri də var bəzilərində və onların maqnitləşmə xüsusiyyətləri güclü olur. Həmçinin F elementlərinin maqnitləşmə xüsusiyyətləri D elementlərinkindən belə daha güclü olur. Burada biz bəzi D elementlərini sizin üçün göstərmişik. Təbii ki, F elementləri burada yoxdur, çünki onlar üçün yerimiz yoxdur bizim burada və bu elementləri siz də burada müşahidə edə bilərsiniz. İndi isə gəlin dəmirlə tanış olaq. Dəmirlə tanışlığımıza ilköncə belə başlayaq ki, eramızdan əvvəl 1-ci minillikdən dəmir artıq insanlara məlum idi. Dəmirin 4 stabil izotopu var idi. Bunları qeyd edəndən sonra dəmir xanası ilə davam edək. Dəmirin nisbət nömrəsi 26, nisbət olum kütləsi isə 56-dır. Oksidləşmə dərəcələri -4 və -2 müsbət 6 arasında dəyişən oxşəşmə dərəcələrini göstərir. Burada bunu yenə də qeyd edirəm ki, vergül varsa, deməli bu ayrıldı. Tre işarəsi varsa, deməli burdan bura qədər bütün oxşəşmə dərəcələrini göstərə bilər. Bu o deməkdir ki, yəni -4 təkdir, amma müsbət -2-dən müsbət 6-ya qədər olan bütün oxşəşmə dərəcələri bir yerdədir və onları dəmir göstərə bilər. Kiməvi işarəsini görürsüz, dəmirdir. Ferrum elma adı da Azərbaycan dilində adı dəmirdir. Elektronların təbəqələr üzrə paylanışı massə 28 14 2 kimidir. Valent təbəqənin quruluşu isə 3d6 4s2 kimidir və xassəsinə görə dəmir metal xassəli elementlərə aid edilir. Burada da biz təmis alda dəmiri görə bilirik. Yəni hamınızın tanıdığı o dəmir idi. İndi isə təbiətdə tapılması və alınması ilə davam eləyək. Dəmirin təbiətdə ən geniş yayılmış birləşmələri hematit, maqnetit, limonitdir. Bundan başqa dəmirin pirit və gördüyünüz kimi bornit adlanan də başqa birleşmələri də var. Burada gördüyümüz kimi halkopiriti görürük. Bu da onun başqa bir birləşməsidir. Dəmir əldə etməyin bir neçə üsulları var. Əvvəla dəmir duzlarının elektroliz üsulu ilə dəmirə əldə edə bilərsiz. Bu birinci üsuldur. Həmçinin dəmir oksidlərinə redüksiya edicilərlə, məsələn, hidrogenlə təsir etdirdiyiniz zaman da dəmirə redüksiya etmək mümkündür. Burda isə dəmirin başqa bir metalla redüksiyasını, məsələn, alüminiumla redüksiyasını görürsüz. Bu da dəmirin alınma üsullarından biridir. Bu isə dəmirin hazırda sənayədə istifadə olunan alınma üsuludur. Yəni dəmir oksidindən redüksiyecilərin köməyi ilə alınması. Burda gördüyünüz kimi yuxarıdakı üsullar içərisində ən ucuz başa gəldiyinə görə məhz bu üsul hazırda tətbiq olunur. Həm çubuq istehsalında və ondan sonra da polad istehsalı var. Təbii ki, onları biz növbəti videoçaqlarda nəzərdən keçirəcək. İndi isə fiziki və kimyavi xassələrlə əlaqəli olan şollar biə standart şəraitdə dəmirin aqreqat halı bəlkdir. Ərimə temperaturu C şkalası üzrə 1538 dərəcəyə bərabərdir. Qaynama temperaturu 2862 dərəcə C-dir. Sıxlığı 7,87 qram kub santimetrdir. Maye halda isə sıxlığı bundan bir qədər aşağıdır, 6,98 qram kub santimetrdir. Təbii ki, bunlar standart şəraitə uyğun gələn aqreqat halı xüsusiyyətləridir. Və dəmirin oksigenlə reaksiyasına Qeyd etməklə başlayaq. Dəmir oksigenlə birbaşa reaksiya girdiyi zaman iki oksidin qarışığını əmələ gətirir. Dəmir 3O4-ü. Bilirsiniz ki, dəmir 3O4 dəmir 2O3 və dəmir O-nun, yəni dəmir 3 oksid və dəmir 2 oksidin qarışığıdır. Bunun haqqında biz oksidlər mövzusunda ətraflı məlumat vermişik. Əgər həmin mövzudan çıxırsa, qayıdıb həmin video çarxı izəməyinizi məsləhət görürük. Dəmirin xlorla reaksiyası ilə dəmir xlor 3 Amelə gəlir, gördüyünüz kimi dəmir üç xlorid birləşməsi, dəmirin çükütlə reaksiyasını görürsüz. Dəmirin su və oksigen iştirakında reaksiyası zamanı isə paslanma baş verir, yəni dəmir paslanır. Pasın ümumi formulunu dəmir OH3 şəklində göstərmək qəbul olunub, lakin bu o qədər də düzgün formula deyil, çünki dəmir OH3 formulu pasın tərkibini tam olaraq ifadə edə bilmir dəmirin su ilə reaksiyasını görürsüz. Burada temperatur yüksəkdir, hiss edirsinizsən dəmir qarışıq oksidinin, yəni dəmir çöldördən əmələ gətirir və hidrogen qazı ayrılır. Dəmirin mis sulfatla reaksiyasından, yördünüz kimi, dəmir misi sıxışdırır, çıxarır. Bu reaksiya məhlulda gedir. Dəmir sulfat və mis əmələ gəlmiş olur. Dəmirin xlorid turşusu həddi əsasından da yenə də dəmirin 2 valentli duzları əmələ gəlir. Duru sulfat turşusu ilə reaksiyasından 2 valentli duzların əmələ gətirir və hidrogen qazını ayırır. Qatı sulfat turşusu ilə reaksiyasından isə dəmirin 3 valentli duzlar əmələ gəlir və SO2 qazı bir də su əmələ gəlmiş olur. Dəmirin qatı nitrat turşusu ilə reaksiyasından NO əmələ gəlir. Və burada bir məqamı da mən qeyd eləyim getmədən öncə qeyd eləyək ki, dəmirin əsasən əmələ gətirdiyi birləşmələr ikivalentli olur. Laçkin üçvalentli birləşmələrini qatı sulfat turşusu ilə reaksiya dəmələ gətirir. Bir də ki, dəmirin birbaşa xlorla qarışıqlı təsirində də dəmirin üçvalentli birləşmələri əmələ gəlir. Söhbət duzlarından gedir təbii ki, mənim qeyd eləmək istədiyim duzlar idi dəmirin. Və indi təyini və tətbiqindən ə, danışaq dəmirin. Burda ilk öncə dəyin, dəmirin təyinindən başlayaq. Dəmirin 2 hidroksidi var və bu hidroksidlər dəmirin təyini zamanı istifadə olunur. Onlardan biri dəmirOH3-dür, -də gördüyünüz kimi, digəri isə dəmirOH2-dən onun haqqında danışacağıq. Tiosianatların və ya rodanitlərin təsirindən dəmir e, ionları xarakterik rəngli birləşmələr əmələ gətirir. Burada da fikir verirsinizsə, siz həmin reaksiyaları görürsüz. 3 valentli dəmir duzlarının tiosianatlarla reaksiyasından bu da dəmirin təyini məqsədi ilə istifadə olunan reaksiyalardan biridir. Burada da həmin reaksiyanın nəticəsində alınmış maddəni, yəni məhsulu eyni şəkildə müşahidə edə biləcəksiniz. Yəni bu sxematik reaksiyanın real həyatdakı nümunəsi. Bunu da oxla göstərmişik bunu da. Burada başqa bir təyin reaksiyası göstərilir və bu çöküntü ilə yuxarıdakı çöküntünün fərqindən danışaq. FeH2 bir qədər yaşılımtıl, yəni yaşıl rəngə çalan bir çöküntüdür. Dəmir(OH)3 isə qonur rəngli çöküntüdür. Normal halda dəmir(OH)2 yavaş-yavaş onsuz da dəmir(OH)3-ə çevrilməyə başlayır və ona görə də deyirik ki, get-getə qonurlaşan yaşılımtıl çöküntü, yəni qonurlaşmasının da səbəbi onun dəmir(OH)3-ə çevrilməsidir. Burada da yenə də dəmirin təyini üçün istifadə olunan başqa bir reaksiyanı burada biz qeyd etmişik. İndi isə oksid və hidroksidlərindən danışaq dəmir elementinin Dəmirin e, oksidləri qeyd etdiyimiz kimi dəmir e, əsasən dəmir 2O3 və dəmir O formulaları ilə ifadə olunan iki oksidəmirə gətirir. Burada oksidlərdə oksidləşmə dərəcələri münasib olaraq müsbət 3 və müsbət 2 ola bilər. Burada fikirləşdirsə bir oksiddən digər okside keçid mümkündür. Yəni dəmirin 3 valentli oksidini redüksiya etməklə dəmirin 2 valentli oksidini almaq olar. Bəs 3 valentli oksidin özü necə əldə olunur? Dəmir hidroksidlərini qızdırdığınız zaman bilirsiniz ki, onlar parçalanır və bu zaman bizə uyğun valentliyə sahib oksidləri verirlər. Bu da onların alınma yoludur. Və başqa sənayeydə alınma istədiyimiz zaman isə təbii birləşmələrini məsələn piritin yandırılması nəticəsində də biz dəmir 3 e, oksid əldə etmiş oluruq. Və dəmir oksid qeyd eləyək ki, amfoter xassəli bir birləşmədir. Ona görə də biz onun həm turşularla həm də əsaslarla reaksiyasını gördüyünüz kimi müşahidə eləyə bilirik. Əsaslarla reaksiyası həll edildikdə getdikcə zaman natrium metaferrit adlanan bu birləşməni əmələ gətirirlər burada bir məqamı qeyd eləyək ki, dəmir OH3-ün və dəmir OH2-nin əsas xüsusiyyətləri bir-birindən fərqlənir. Burada ə, maraqlı məqam ondan ibarətdir ki, ə, deməli dəmir 3 müsbət ionu ilə dəmir 2 müsbət ionunu biz əslində müqayisə etməliyik. Dəmir 3 müsbət ionunun radiusu daha kiçik və yükü daha böyük olduğu üçün o OH qruplarını daha möhkəm tutur və dəmir OH2 ionuna nisbətən əsaslı xüsusiyyəti bir qədər zəifliyir bunun səbəbində və burada qeyd olunmalı olan məqamlardan biri idi. Biz nə görürük burada? FeOH2-nin havanın oksigeni və su buxarı ilə reaksiyasından FeOH3-ün əmələ gəlməsini görürük. Bunu az öncə mən təyininin də qeyd elədim. Dədim ki, FeOH2 get-getə qonurlaşan yaşılımızlı çöküntü idi və o həmin bu reaksiya əsasında qonur rəngli FeOH3-ə çevrilir tədricən. Həmçinin hidrogen peroksidlə də FeOH2-yə təsir etdiyimiz zaman FeOH3, dəmir yəni dəmirin 3 valentli belə diaq birləşməsini əmələ gətirmək olar. Ümumiyyətlə dəmirin ikivalentli birləşmələrini peroksidlə təsir etdirdiyiniz zaman siz onun üçvalentli birləşmələrini əldə edə bilərsiniz. Bu da duzlar üçün də müəyyən qədər doğrudur. Bənzər təcrübələrdə bundan istifadə edirik. Və bu da həmin o çöküntülərdir. Fikir verirsizsə, dəmir ox H3 də burada göstərilib, dəmir ox H2 də burada göstərilib. Yəni dəmir ox 2 zaman zaman dəmir ox 3-ə keçir. Növbəti olaraq biz son 2 reaksiyamızdan danışaq. Qeyd eləyək ki, həmin dəmir duzları, yəni dəmir 2 xlorid və dəmir 3 xlorid su iştirakında, gördüyünüz kimi hidrolizə uğrayırlar və bu hidroliz qeyd eləyək ki, dəmir OH3 üçün daha rahat gedir. Dəmir O də sorry dəmir xlor 3 üçün daha rahat gedir və dəmir xlor 2 üçün bu reaksiya bir qədər çətin gedir. Bunun səbəbi də ionlarla bağlı idi. Az öncə biz radiusların əsasən fərqliliyi qeyd elədik. Yəni burada məsələ OH ionunun dəmir ionunun tutması ilə bağlıdır ki, bu 3 valentli dəmirdə daha asan baş verir. Beləliklə dəmir haqqında yorucu olmayan bir dərsimizin daha sonuna gəldik. Quizimiz yaddan çıxmır. Nəticəniz 80%-dan aşağıdırsa, qayıdıb video çarXiv-i də izləməyinizi məsləhət görürəm. Diqqətiniz üçün təşəkkür eləyirəm. Növbəti video çarXiv-larda görüşərik deyirəm. Hələlik.